COP29 ərəfəsində ölkəmizə gələcək qonaqlara və tədbir iştirakçılarına Bakı Olimpiya stadionunda xidmət göstərəcək kafe və restoranlar artıq fəaliyyətə başlayıb. Yerli və dünya təamlarının təqdim olunacağı mətbəxlərdən əməkdaşımız Rəşad Vəkiloğlu süjet hazırlayıb. Bərabər izləyək. Konferansın keçirildiyi ərazidə 4 mətbəx fəaliyyət göstərir. Zonalar üzrə bölünən kafe və restoranlarda 1 saat ərzində 6000-dən çox qonağa xidmət göstərmək mümkün olacaq. COP29 tədbir ərəfəsində gələn qonaqlara, burada çalışan işçilərə və könüllülərə qidalanma ilə bağlı artıq COP29 əməliyyat şirkəti tərəfindən bütün tədbirlər başa çatdırılıb. Ümumilikdə stadionun ərazisində 56 kafe və restoran və eyni zamanda 4 mətbəx xidmət göstərəcək. Bu mətbəxlərdə 130 aşbaz çalışacaq. Eyni zamanda kafe və restoranlarda isə 1300 işçinin çalışacağı gözlənilir. Artıq müxtəlif ölkə pavilyonları portal satışı üzərindən sifarişlərə də başlayıb. Bu mətbəxlərdə malların qəbulu, düzgün saxlanması, ilkin emalı, pişirilməsi və ya qablaşdırılması həyata keçirilir. Həm yerli, həm də xarici qonaqlara bu mətbəxlərdə yerli və dünya təamları təqdim olunacaq. Tədbirin formatı ümumiyyətlə 3 qidalanma prosesindən ibarətdir. Bu portal satışı, hansı ki portalımız oktyabr ayının əvvəlindən fəaliyyətə başlayıb, ölkə pavilyonları artıq sifarişlərini verməyə başlayıblar. Biz noyabr ayında keçiriləcək tədbirin demək olar ki, sifarişlərini artıq qəbul edirik və onlar üçün hazırlıqlar davam edir. COP29-un formatına uyğun olaraq karbon izinin azaldılması üçün xaricdən idxal olunan malların daşınması zamanı məsafə uzun olduğundan qida məhsullarında əsasən yerli məhsullara üstünlük veriləcək. Bunların 30-dan çoxu kafe shop və qida satış nöqtələridir. 2 böyük restoran, hansı ki birində milli mətbəx təamları olacaq, digərində isə dünya mətbəxidir. COP29 üzrə Ketrik Təmizlik və Tullantıların Təmizlənməsi Departamentinin şöbə müdiri Anar Zeynalovun sözlərinə görə, qidaların sağlam və təhlükəsiz istehlakı üçün bütün işçilərin sağlamlıq vəziyyəti yoxlanılıb, müayinələrdən keçirilib. Qida ilə təmasda olan əməkdaşlarımızın hamısı tibbi müayinələrdən keçirilib, hamısının tibbi analizləri verilib. Maraqlı məqamlardan biri də Azərbaycanın ev sahibliyi etdiyi iqlim konferansında qida tullantılarının yenidən emal olunmasıdır. Xüsusi avadanlıqlarla 24 saat ərzində yenidən təkrar emala veririk və onlardan aldığımız gübrələri baş abadlığa təhvil veririk. Onlar da artıq parklarının salınması və digər yerlərdə istifadə edir. COP29 portal və satış nöqtələrində restoran və kafelərdə qida ödənişi də olacaq. Yalnız COP29 əməliyyat şirkətinin əməkdaşları və könüllülər pulsuz xidmətdən yararlanacaq. Rəşad Vəkiloğlu, Amil Əliyev, Space Xəbər.